على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين بارئ الخلائق أجمعين بائس الأنبياء والمرسلين خالق السماوات والأرضين. ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا وحبيبنا حبيب العالمين أبي القاسم محمد. اللهم صل على محمد وآل محمد. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم. إن الذين يؤذون الله ورسوله لعنهم الله في الدنيا والآخرة وأعد لهم عذابا مهينا. صدق الله العلي العظيم. پیغمبر پیغمبر صلوات و سلام. اللهم صل على محمد. Allah'ın salamı olsun siz, aziz, mümin kardeşlerime, övlerime, mümine, anabazılarıma, bizi dinleyen, izleyen herkese. Allah'tan bir yer, Allah ehl-i beyt aleyhimun salamların mərifətini onların hakkı yetecek kadar tanımağa cümlemize nasip edersin inşallah. Mən ilk öncə sözümə başlamazdan öncə burada hər biriniz mənim üçün əzizsiz, möhtərəmsiz, dəyərlisiz, qiymətlisiz. Amma özümə borc bilirəm, aramızda bir məhlim, əziz qardaşlarım, fəxirlərim, iftiharlarım var. Başda Hacı Zahur əzizimiz, fəxrimiz olmaqla, Hacı Salih və Hacı Ramin qardaşımız olmaqla Allah bütün elm əhlini, elminə əməl edən alimlərimizi, əzizlərimizi, fəxirlərimizi yerin, göyün, afat-ı bəlasından amanda saxlasın. Amin. Və Allahdan diləyək, Allah yer üzərində haqqı boynumuzda olanların haqqını əda etməyi icra edənlərdən bizləri qərar versin inşallah. Amin. Və bu gecə də hamımıza bəllidir. Peyğəmbərimizin cigər qüvvəsi olan, yeganə varisi olan xanım Zəhra sallallahu əleyhənin balası, oğlu, dilsiz körpənin, Möhsin balasının cizəsində cəmi olmuşu. İnşallah biz söhbətimizdə qısaca olaraq sizi yormadan əsas 3 nöqtə və mətləbə toxunacaq. İlk öncə Peyğəmbərin dilindən xanım Zəhra sallallahu əleyhənin isməti, məsumluğu. İkincisi, Quran və sünnətdə bu xanıma olan ehtiram və ismət sübuta yetdikdə, Quran və sünnətdə ona ehtiramın vacibin olduğunu bildikdən sonra ümmət içərisindən elələrinin və kimlərin həmin o evə hücumun haqqında danışacaq və hörmətsizliyin nəticəsini paylaşacaq sizlərlə. Amma ilk öncə Quran-ı Kərimdən Əhzab surəsinin 57-ci ayəsini siz əzizlərimlə bölüşəm. Allah Taala Quran-ı Kərimdə Əhzab surəsinin 57-ci ayəsində buyurur: İnnellezîne yu'zûnallâhe ve rasûlehu le'anehumullâh fid dünyâ vel âhireh.
O insanlar ki Allah və onun rəsuluna əziyyət edələr. Allah və onun rəsulunu incidələr. Allah onlara həm bu dünyada, həm də ahirətdə lənət etmiş. Amin. Və əəddə ləhum əzabən mühina. Və onların dözə bilmədiyi, tab gətirə bilmədiyi əzab onlara hazırlanmış. Bu ayədə açıq-aşkar Allah və onun rəsulunu incidənlərə və əziyyət edənlərə Allah lənəti açıq-aşkar söyləmiş. Və Peyğəmbərimizin hədis-i şəriflərində var, Həzrət buyurur, qızı Zəhra salamullahi əleyhanın haqqındakı Fatimətü bəzətü minni yuqzinima azaha. Qızım Zəhra mənim canımın bir parçasıdır. Hər kəs onu incitmiş olsa, məni incitmiş olar. Hər kəs ona əziyyət etmiş olsa, mənə əziyyət etmiş hesab olunur. Və ayədə də açıq-aşkar Allah və onun rəsulunu incidən və əziyyət edənə ki, Allah həm dünyada, həm ahirətdə lənət etmiş və onların dözə bilmədiyi əzabı hazırlamış. Bu ayədə məhz xanım Zəhra salamullahi əleyhanı incidənlərə də lənət düşür. Biz ayə və sünnətə əsaslanıb deyirik. Yəni, ayə və hədisə istinad etdikdə Peyğəmbər balasına əziyyət edənləri Quran lənətləmiş. Və ayə hədisə istinad edib bu günləri biz zalimları və vəhyibinə hücum edənlərin hər birini lənətləyirik. Allah bunun tədbirin tökülməsində və icrasında və onu həyata keçirməkdə kimin sözü ilə, xeyri ilə, əməli ilə xidməti və iştirakı olubsa, Allah hamısına lənət eləsin. Əbədi lənət. Və xanım Zəhra salamullahi əleyhanın biz vəs və ismətinə toxunmuş olsaq, neçə cəhət ismətinə səbəb yazıblar, onlardan biri Peyğəmbərin şəhadətindən sonra bildiyiniz kimi, üç gün sonra Vəhyevi adlanan xanım Zəhra salamullahi əleyhana İmam Əli əleyhissalamın evinə hücum edilib. Və bunu qeyd edək ki, Peyğəmbər və hədislərdə xanımın bu isməti haqqında söylənən hədislərdən bir neçəsini qeyd edək, ta gəlib bu hörmətsizliyə, bu Vəhyevi adlanan mövzuya toxunaq. Əsas mövzumuz budur, bu danışdırlarımız müqəddimədir ki, onlar necə bir evə hücum ediblər, necə hörmətsizlik ediblər deyə. İmam Əli əleyhissalamın kəlamıdır, Nəhcül Bəlağədə var, Həzrət Ağa Rəsulullahın rihlət dünyasının dəyişməsi və şəhadətindən sonra çox qəmgin idi, hətta gələrdi qəbri şərifinin kənarında ağlayardı, rövzə oxuyardı, Nəhcül Bəlağədə var. Və o ki, söylənilir ki, Peyğəmbərin şəhadətindən sonra, rihlətindən sonra Cənab-ı Cəbrəil ki, nazil olub xanım Zəhraya, bəziləri irad eləyir bunu ki, axı Əli əleyhissalam Peyğəmbərin qəbri şərifi kənarında bu rövzəni oxuyanda bir kəlam kəlməsi tikəsi budur ki, Həzrət buyurur Peyğəmbərə xitab edərək, Ya Rasulallah, min bə'dikə in qata'a xabarus səman. Ey Allahın Rəsulü, səndən sonra səmala əlavə kəsildi. İn qata'a min bə'dikə xabarus səman. Deyirlər, Əli əleyhissalam, Nəhcül Bəlağədə deyil, Peyğəmbərdən sonra səma xəbəri kəsildi, əlavə kəsildi. Amma siz deyirsiniz ki, Cənab-ı Cəbrai xanım Zəhraya nazil olmuş. Biz demirik ki, vəhy üçün nazil olmuş. Məyər tarixdə heç Peyğəmbər olmayanlara Cənab-ı Cəbrai nazil olmayıb bunu. Nə qədər nümunələr saymaq, elə onlardan başlıcası xanım Məryəm Səlamullah Əleyha. Peyğəmbər döyürdü, amma nazil olması, vəhyin olması Qurani-Kərimdə varmızdır. Və
Harun ən elə məsum və ismət olmasına işarələrdən biri Peyğəmbərimizin məşhur kəlamlarındandır ki, Həzrət buyurardı ki, İnnəllâhə yəqzəbu ləqəzəbi Fatimə və yəqzə lirizaha. Bu məzmunda hədislər çoxdur və hamısının nəticədə məzmunda xülasəsi budur ki, Allah qızın Zəhranın, Fatimənin qəzəbi ilə qəzəblənər və onun razı olduğu ilə, razı qaldığı ilə da razı olar. Yəni, insan bir məqama yetişə bilər, Allahın qəzəbi olan yerdə o da qəzəblənsin, razı olduğundan o da razı olsun. Amma bəşərin qəzəb və rizayəti artıq ondan fərq edir ki, onun qəzəbi ilə və onun razılığı ilə Allahın da qəzəbi və rizayəti olsun deyə. Hətta Əbdullah ibn Zübeyrin haqqında yazırlar ki, Peyğəmbərin ardıca düşərdi, Peyğəmbərin ağzından hər nə çıxardı, yazardı. Hətta tarixdə yazırlar, bir gün bəzi səhabələr Abdullah ibn Zübeyrə dedilər ki, Peyğəmbər hər nə danışır, yazma, hər nə deyir, qələmə alma. Ardıca düşürsən, Peyğəmbərin ağzından hər nə çıxır, yazırsan. Ona görə yazma ki, Peyğəmbər hərdən əsəbi olur, əsəbləşir, bəzi səhabiyə lənət deyir. Sən onları yazırsan, bu tarixə düşəcək, qalacaq. Bunları qələmə alma. Əbdullah ibn Zübeyr gəlib Peyğəmbərə bunu söylədikdə, Sur-i Necm ayı 3-də Allah nə buyurur? وَمَا يَنْتِقُ أَنِ الْحَوَا اِنْ هُوَ اِلَّا وَحِيُّهَا Peyğəmbər özündən bir söz deməzdi. Hər nə deyərdi, vəhiy olardı, deyərdi. Və Həzrətə bunu söylədikdə, Həzrət buyurdu, فَوَاللَّهِ لَا أَقُولِ إِلَّا الْحَقِّ And ola, canım əlində olan Allaha varlığa, mən haqdan, savay haqdan başqa bir söz demirəm. Hər nəyi deyirəmsə, haqqı deyirəm. Və xanım Zəhra salamullahi əleyhanın haqqında, hətta bir gün xanımın əlindən tutaraq, Həzrət buyurdu ki, Ya ey mühənnas, fəmən ərəfəha, fəqət ərəfəha. Hər kəs qızım Zəhranı indiyə qədər tanıyır, tanıyır. Tanıyanlarla işim yox. Amma hər kəs tanımayıbsa bunu bilsin. Fatimətü bəzətüm minni, fəmən əqzəbəha, əqzəbəni. Və qızım Zəhra mənim canımın parçasıdır. Hər kəs onu qəzəbləndirsə məni və hər kəs onu razı salsa məni razı salmış deyə Həzrət buyurur. Amma bunların hamısı bir yana və Peyğəmbər minbərdə Allah gedənlərə dübarə gedməyib görənlərə, görməyənlərə nəsib eləsin inşallah. Minbərdə əyləşib ayə oxudurlar Quran-ı Kərimdən ayə Nur surəsindən ki, 36-cı ayə ki nazil olmuşdur. Peyğəmbər minbərdən səhabəyə xitab edib bu ayəni oxuyanda ki, Fi buyutin əzinəllah əm turfa'ə və yüzkərə fi həsmü. O evlərdə ki, Allahın nuru yüksələr və Allah özü icazə vermiş ki, orada onun adı çəkilsin, zikr olunsun deyə, bunun haqqında danışanda Ağa Rəsulullah bu ayənin izahını söyləyəndə sual elədilər, bu evlərdən məqsəd Həzrət buyurdu ki, buyurdul ənbiya. Peyğəmbərlərin evləri vəhy evləri adlanır və Peyğəmbərlərin evləri məhz bu ayənin misdaqıdır, aid olduğu yerlərdir. Qara Rasulullah hadihil ayə təfsiri Suri Nurda Ruhul Məanidə və Əhl-i Sünnətin ən məşhur təfsirlərindən Əd-Dürrül Mənsurda da bu dediyim hədis qeyd olunub. Həzrət bu ayəni oxuyur, Fəqamə iləyə rəculun, fəqalə eyyü buyutin hadihi ya Rasulallah. Allah ki, ayədə deyir ki, o evlərdə ki, Allah özü icazə verir, bir nəfər kişi qalxır əyəqa, cəmatın içindən, deyir, ya Rasulallah, bu ayədəki evlərdən məqsəd hansı evlərdir? Allah hansı evi nəzərdə tutmuş? Ağa Rasulullah buyurur ki, qala büyutul ənbiya, peyğəmbərlərin evləri, vəhiyyəvləri adlanır, ayənin nazil olduğudur
فقام إليه أبو بكر بن قحافة. أبو بكر بن قحافة birinci خليفة فقال يا رسول الله أهذا البيت منها مشيرا إلى بيت علي وفاطمة. فمسجدنا خانم زهرانın İmam Əlinin evi biçi idi də bunu hamı bilir. Edənlər də görüblər. Qalxır ayağa. Müşirən ilə beytə Aliyyəm və Fatimə. Xanım Zəhra salamullah əleyhanam İmam Əlinin evini göstərərək, işarət edərək ki, Ya Rasulallah, əhazihil eyni ibarədə hədisdəki əhazəl beyt minha bu ev də o evlərdəndir. O ki, deyirsən peyğəmbərlərin evi ha. Əlinin və Zəhranın qaldığı evlər də o dediyin evlərdəndir. Həzrət buyurur, qala nəam min əfadiliha. Bu ev, o evlərin ən üstünlərindəndir, ən fəzilətlilərindəndir. Yəni, Peyğəmbərimiz sağ ikən xanım Zəhra salamullah əleyhanın və İmam Əlinin yaşadığı evi, vəhy evi və ən üstün vəhy evi olaraq adlandırmış. Və hətta bu ayə nazil olandan sonra gələrdi, dayanardı səhabənin eşidəcəyi səslə. Qızı Zəhranın və Əlinin evi qarşısında Əhzab surəsinin 33-cü ayəsini oxuyardı ki, İnnəmə yuridullahi yusibə ənkım uhricə əhləl beyt və yutəhirəkum tətvira. Peyğəmbər sağ ikən o evin möhtərəm olduğunu, hürmətinin, ehtiramının saxlanılmasının ümmət üçün gərəkli olduğunu sağ ikən dəfələrlə vurgulamışdı və qeyd etmişdi. Və ümmət bunu görə-görə, bilə-bilə əfsuslar olsun ki, Peyğəmbərin sözünü, Peyğəmbərə olan əhdlərini, Peyğəmbərin elə vəfatından sonra çox çəkmədən 3 gün içərisində o vəhiyyə adlanan evə hücum təşkil etdi. Allah lənət eləsin. Və hörmətsizlik etdilər. Amma İmam Əli əleyhissalamın ən çətin anları idi. Çünki Peyğəmbərin vəsiyyəti vardı. Əli əleyhissalam səbirli olacağına, dözümlü, təmkinli olacağına ki, söz vermişdi. Aramızda əgər yaxın dostunu itirən əzizlərin, ya yaxın rəfiqəsini itirən müminə analarım, bacılarım varsa, onlar daha gözəl bu deyəcəyim sözü bilər. İnsanın həyatında canından əziz olan doğması əlindən getdikdə insan çox qəmgin olur, ruh altında olur. Ta cisimdən söhbət yox, ruhun hüzuru əldən gedir. Və Peyğəmbər və İmam Əli əleyhissalam bir-birini dərk edəcək və bir-birini anlayacaq, düşünəcək bir nurdan yaranmış iki vücud idi, iki varlıq idi. Peyğəmbərin şəhadətindən sonra İmam Əli əleyhissalama və qızı Zəhra salamullah əleyhaya çox çətin idi. Çünki Peyğəmbərimiz can üstə olarkən, eşidibsiz bunları əzizlərim sizə danışıblar, amma biz bir neçə kəlmə ki, bu gecə ilə bağlıdır deyə işarət etməliyik. Peyğəmbərimiz o can üstə olanda, halsız halda olanda, qızı Zəhra salamullah əleyha həzrətin yatağının kənarında idi. Əgər ata can verə, oğul da qız da atanın yanında olar. Amma qız övladının atıya çox məhəbbəti olduğundan, atıya çox qəlbən bağlı olduğundan, atanın yoxluğu oğuldan çox qıza daha çox təsir edir. Bu təcrübədə də və tarixdə də öz həqiqətini, əksini tapır. فَبَقَتْ تَوِيلًا فَاُلْمَا اِلَيْهَا بِالدُّنُوبُ مِنْ Xanım Zəhra salamullah əleyha əyləşib atası Rəsulullahın yanında ağlayır atasının artıq o solğun halına. Həzrət o halda idi ki, artıq ağzı söz tutmurdu, danışa bilmirdi. Və zəhərin şiddətindən bəllidir ki, Həzrəti zəhərləmişdilər. Allah lənət edəsin. Xanım Zəhra salamullah əleyha yanında idi. Həzrət o halda
danışabilmir. Ama fe olma ileyha bir dönövvimin. İşare edir kızı Zehra'ya ki, atasına yakın gelsin, daha yakın olsun. Sümme ehaza biyedi Fatime ve zaiha ela sadrihi tevila. Görürsen, ata, ana dünyasını değişəndə, o şərəf və ləyaqət daşıyıcısı olan atalarım, analarım bu sözləri biliblər və yaşayıblar və dərk edirlər. Görürsən, hansısa övladından nigarandısa, o ölüm anında belə, can üstündə olanda belə diqqəti, fikri, zikri onda olar. Ta Peyğəmbərin qızı Zəhradan başqa bir kimsəsi yox idi. Və başına gələcəkləri də elmini qüvvətlə bilirdi deyə, Həzrət bu halda tarix yazarlar yazır, Sümmə axazı biyyədi Fatimə və zəğha ələ sədrihi təvila. Qızı Zəhranı yanına çağırır, əlini sinəsinə basır. Bir xeyyəm təvila, yəni bir uzun bir vaxt qızı Zəhranı görsən o insan, ən çox istədiyi insanın çətin anda əlindən yapışmaqla bir toxtarlıq tapır, rahatlıq tapır, huzur tapır. Və əqəzə biyyədi Ali ibn Əzə, Mövlə Müvəhidin Ağa Əmir Əl-Müminin Əli ibn Əbi Talib də Peyqəmbərin bəstərinin yatağının kənarında idi. Sonra əmsoğlu Əlinin əlini tutaraq fəəraldə kəlamı, sanki nəsə danışmaq istəyir. Fəxanəqat hülə abərə, ağrı o qədər idi ki, həzrət danışa bilmir, fələm yəqdir ələl kənal, istəyir söz desin, amma həzrət söz deyə bilmir. Fəbəkət Fatimətin qal, ən şədidə, xanım Zəhra salamullahi aleyhə atasının bu halını görəndə, şədidən buka ən şədidə hönkür-hönkür ağlamağa deyərlər, dözə bilmir, hönkür-hönkür ağlamağa başlayır. Fəbəkət Fatimətü rükau ən şədidən Ya Rasuləllah, qəd qətaqtə qəlbi Ey Allahın Rəsulü, ay mənim atam Sənin bu halın mənim qəlbimi yandırdı Və əhrəqət kəbidi, ciyərlərimi yandırdı Libükaikə ya Seyyidən Nəbiyyin Ey Peyğəmbərlərin ağası Mən sənin bu halı, atasına qızı Zəhra buyurur ki, mən sənin bu halı dözə bilmirəm. Vartafaat əsbaduhum bilbüka. Həzrətin yanında İmam Həsən, İmam Hüseyin də vardı. Onların da ağlaşma səsləri, analarının səsini eşidəndə başladılar ağlamağa. Görərsən, evdə körpə uşaq olanda, Ana ağlayanda körpə balalar da qoşular anıya, səbəbi bilməsə onlar da ağlayar. Xanım Zəhranın bu şiddətli ağlamasına İmam Həsən, İmam Hüseyin də səs verdilər. Və sonra vəyədü Fatimə fi yədihi fəvəzəəhu fi yədi əliyi. Bir müddət əlinin və Zəhranın əlini sinəsində saxlayandan sonra Qızı Zəhranın əlini qoydu, əmsoğlu əlinin əlinə və qaldı, ya Əbəl Həsən, İmam Həsən, Əbəl Həsən İmam Əlinin ləqəbidir, ey Həsənin atası. Fə qaldı, ya Əbəl Həsən, hazihi vədiyətullah və rəsuli Muhammədin əndəqi. Əməm əlidəm, qızım Zəhra, Allahın onun rəsulu Muhammedin səhəbəsi. Allahumma salli ala Muhammed və ali Muhammed. Ya Əbəl Həsən, hazihi vədiyətullah və rəsulihi indək. Əm oğlu Əlican, qızım Zəhra Allah və onun rəsulunun əmanətidir. Və ənəm ya Əlil, əm oğlu Əlican, bunu biləsən. İnni razin əmmən rəziyyət ənmənəti Fatimə. Bunu biləsən, mən razıyam o kəsdən ki, qızım Zəhra onlardan razıdır. Və kəzalikə Rəbbi və mələikətəhu, Allahın və onun mələkləri razıdır o kəsdən ki, qızım onlardan razıdır. Ya Əli, vəylün limən zələməhə, vəylün limən ibtəzəhə, həqqəhə, və vəylün limən hətəkə xormətəhə, vəylün limən əhrəqə babəhə. Əm oğlu Əlican,
Vay olsun o kəslərin haqqında ki, məndən sonra qızımı incidələr, ona əziyyət edələr. Vay olsun o kəslərin haqqında ki, qızım Zəhranın hörmətin aradan aparalar, ona hörmətsizlik edələr. Vay olsun o kəslərin haqqında ki, limən əhraqa babəha, məndən sonra qızımın evinə qapısına od vuralar. Peyğəmbər elmi nübüvvəti ilə işarət edirdi. بأبي أنت وأمي لقد انقطع بموتك ما لم ينقطع بموت غيرك من النبوة إمام علي عليه السلام buyurdu ki atam sənə fəda olsun ya Resulallah sənin ayrılığınla başqa peyğəmbərlərdən fərqli olaraq səmala peyğəmbərə qədər səmala əlaqə vardı amma səndən sonra əlaqə kəsildi bunların hamısını söylüyor və peyğəmbər əmr edir səbirli olmağa və təmkinli olmağa və o an idi ki, Ağa Rəsulullah artıq o şəhadət anında qızı Zəhra salamullah əleyhə, əmsi oğlu Əli yanında Haqqın dərgahına qovuşduqda ucadan bu ayəni oxudu ki, İnnəllaha və mələikətəhu yusəllunə aləl-nəbi Ya eyyuhəl-ləzina amənu səllu aleyhi və səllimu təslima deyərək bu ayəni oxudu. Səlli alə Muhammed və Ali Muhammed. Və tarix yazarlar yazır, Peyğəmbərin şəhadətindən sonra İmam Əli aleyhissalam çox qərib qalmışdır. Çünki elə şəhadət anında o səqifənin lənətullah əleyhinə Allah lənət etsin. İmamın haqqını danması, Qədir Xumu inkar eləməsi və xanımın atası tərəfindən verildiyi fədəkin sənədlərinin alınması, xanıma küçədə silinin, sillərinin Allah lənət etsin. Peyğəmbərin şəhadətindən sonra çox sürətlə davam elədi. Amma Mövla Əlinin tənha halında, o çətin anlarında xanım Zəhra salamullah əleyha çox həmdəm idi. Çünki Mövla Əli evdən çölə çıxmazdı, haqqı inkar edilmişdi, haqqı qəsb edilmişdi, evdə olardı. Bu günlərin söhbətləridir, Mövla Əli əyləşir, Xanım Zəhra salamullah əleyhə görür əmsi oğlu Əli qəmgindir, pəjmürdə solğun haldadır. Buyurur əmi oğlu Əli can, niyə qəmdirsən, niyə qüssəlisən? Buyurur ki, ən qızı Zəhradan, mən bir yuxu görmüşəm. Bəzən görsən insan yuxu görür, ayrandan sonra yuxunun o təsirindən hələ çıxmır. O səhnələr yadına düşəndə qəmli, fikirli, qüssəli olur. Buyurur ki, Zəhracan, ən qızı Zəhracan, mən bir yuxu görmüşəm, o yuxu məni çox narahat edir. Buyurur ki, ən oğlu Əlican, olar o yuxunu mənə danışasan, mən yozmunun təbirini ərz edəyəm, buyurur bəli. Buyurur, ən qızı Zəhracan, mən aləm rüyada gördüm yuxu aləmində, bir əlimdə yanar şam var, Bir əlimdə də Qur'an var. Bilmirəm, nədən küləy əsdi, tufan oldu. Əlimdəki o yanar şam qalmış oldu, söndü. Qur'an da vərək vərək. Peyğəmbərin şəhadətindən bir neçə gün sonra bu hadisə baş verir. Bunu eşidəndə xanım başladı ağlamağa. Buyurdu ki, ən qızı Zəhracan, niyə ağlayırsan? Buradan oğlu Əliyəcəm, o şam ki var mənəm, evimdə bir şama bənziyərəm. Amma atam Rəsulullah buyurdu ki, qızım, əhl-i beytimin içərisində mənə ən tez qovuşanı, qonaq olanı sən olacaqsan. O şam ki var, evin işığıyam. Mən gedərəm, evin işığı xanım görərsəm, balaların, ailənin işığıdır, çırağıdır. Buyurdu ki, oğlu Əliyəcəm, mən gedərəm, evin çırağı sönər, ona işarətdir. Buyurdu əm qızı Zəhracan, bəs o Qur'an nə idi, vərək-vərək oldu, səfələndi. Buyurdu məndən sonra yetim qalan balalarım. Gecələr anama deyərək, gələsi evin üçün çırə səfələnərlər.
Ya Zəhra. Məndə əli qarnımız yuxulub təbibini ərz edəndən sonra halsız olanda o haqqı ki qəsb olunmuşdu, yapışdı İmam Həsənlə İmam Hüseynin əlindən, o pərvanə şamın başına dolanan dedi, dedi, əmom be, Əlican, qəm eləmə, qüst eləmə, biz ölməmişik, Həsən Hüseynin var, dolandı Əlinin başına, o pərvanə şamın başına dolanan dedi, buyurdu, əmom be, Əlican, mən ənsar və mühazirdən sənin haqqını tələb eləyəcəm. Qalxdı, gəldi, qapı-qapı döydü, dedi, gəlin, həqiqi imamdan beyət edin. Axı siz qədir bunda söz vermişdiniz peyğəmbərə. Nədən Əbim oğlu Əlinin haqqını dandı? O an idi ki, mən onlar ta o hədisləri, ərəblərinin rivayəti oxunuram, istəyirəm o zikr müsibət yerini vurğulayam. Bildiyimiz kimi, məhciddə ki, öz aralarında şura təyin elədilər. Allah lənət eləsin. Xəlifə olaraq birinci Əbu Bəkri Allah lənət eləsin. O an idi ki, bu güclə, qorxuyla, təhdidlə beyət alandan sonra ilk öncə Qonfuz lənətullah əleyhi yolladılar və İmam Əli əleyhissalam beyətdən imtina elədi Peyğəmbərin vəsiyyətinə görə. Və ikinci dəfə Fatı ilə hədislərdə var, o qapıya od vuranlarla, yangı işlərini törədənlərlə, bir dəstə heyətlə, Qonfuz və Ömər ibn-i Xəttab. Allah lənət eləsin. Gəlirlər və çıqıraraq, Ya Əli, iftəhil bal, ey Əli, qapını aç deyə, burada bəziləri, Xanım Zəhra salamullahi əleyhanın qapıya çıxmasını irad olaraq qeyd edirlər. Amma bunun bir hikməti, bir sirri var. Məsələn, deyirlər, nədən Əli evdə qala-qala qapını açmadı, amma xanımı Zəhranı yolladı. İlk öncə gəlmişdilər, imtina etmişdi. Amma adətən xanım qapıya gələndə kənarlaşarlar deyə. Həmin Peyğəmbərin balası qızı və əza içərisində olan bir xanım, xanımın gəlməsi bu rəmzi mənada bəlkə onlar həya eləyə qapıdan kənarlaşalar deyə, bu rəmzi mənada. Amma xanım qapını arxasına gəldikdə, qapını gec açanda uca səslə səsləndilər, iftəxi ya Fatimə, artıq Əlini səsləmə yox, Zəhranı Fatiməni ki, qapını aç deyə, əgər qapını açmasın, od vuracaq səslənməsini. Xanım qapı arxasına gələndə o an idi ki, səsləndi ki, siz Peyğəmbərin qızı, Peyğəmbərin cigər guşəsini mi əziyyət edirsiniz, qapını qırıb və yandırmaq istəyirsiniz? O anda qapını hədislərdə var, bir darabə kəlməsi var. Vurmaq, bir də rəkəzə var güclə geri çəkilib, arxaya çəkilib, qapıya təpik vuraraq xanımın o halı idi ki, qapı ilə divar arasında qalır. Və orada